Hanı uğurlu gənclər siyasəti? Əgər gənclər evsiz və işsizdirsə, təhsil almağa imkanı yoxdursa, problemlər məncənəsində sıxılırsa, hansı uğurlu gənclər siyasətindən söhbət gedə bilər? Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Razi Nurullayev gənclərlə keçirdiyi görüşdə bu fikirləri səsləndirdi. Fəxş etdiyimiz milyardlarla pul xərclədiyimiz neft, qaz layihələrimiz var. Amma bu xalq bu qışı qaz olmalı soyuqdan dondu. Bunun bu bizə qəva görülə həyat. Əgər biz başqa xalqları qazla təmin edib, bununla fəxir duyuruqsa, o fəxir mənə lazım deyil. Mənim üçün lazım olan xalqımın qazla təmin olunmasıdır. Bu xalqımın soyuqdan donmamasıdır. Amma İvan Petrov kimsə olsun, əməkdaşlığa hazır. Amma birinci, o şərait bu xalqımız üçün qurulmalıdır. Azərbaycan başı şəhərinin mərkəzindən ibarət deyil. Azərbaycan milyonerlər yaşayan məhəllələrdən ibarət deyil. Azərbaycan xalqı gecə qondularda yaşayır. Azərbaycan gənci susuz, işıqsız yerlərdə yaşayır. Yolsuzluqda yaşayır. İşsizliklə mübariz aparır. Canı ilənləşir. Sağlamlığı ilənləşir. Və neçə gənc var ki, pulu varı olmadığına görə öz qohum əqrəbası tanısı arası gözünün qabağında rəhmətə gedib. Tanıyıram belə insanları. AXCP sədri problemlərin həll edilə bilməməsini siyasi partiyaların Əbülfəz Elçibəy ideyalarından uzaq düşməsi ilə əlaqələndirdi. Şəxsi ambisiyalar bu partiyaların birlikdə fəaliyyətinə mane olur. Nəticədə isə yenə də xalq əziyyət çəkir. Xalqa yalan danışmaq lazım deyil. Əgər sən xalq istəyirsənsə, xalqın yanındasansa şəxsi ambisiyanı qoy kənara, heç kim prezident olması lazım deyil. Qoy gəlsin, bu aqsaqqallarımızdan biri olsun prezident. Bu gənclərimizdən biri olsun prezident. Biz onu idarə edə bilərik, biz ona düzgün yolu göstərə bilərik. Amma zamanın sınağından, bicliyindən, fırıldağından keçmişlərə yox. Bir Azərbaycanı İrana satmaq istəyir, bir Azərbaycanı Rusiyaya, bir Azərbaycanı Amerikaya, biri İngiltərəyə, biri Fransiyaya. Hər dövlətin öz marağı var. Biz həmin dövlətlərlə əməkdaşlığın lehinəyik. Mən də əməkdaşlığın tərəfindəyəm və kifayət qədər dünyanın hər yerində yüzlərlə dostlarım var. Beynəlxalq təşkilatlarla əməkdaşlıq edirik, edəcəyik də. Amma birinci növbədə Azərbaycan torpaqlarının azad olunması şərtimizdir. Azərbaycan xalqının xoşbəxtliyi bizim vacib əməlimizdir. Tədbirdə çıxış edən gənclər də ilk növbədə AXCP ətrafında birləşməyin vacibliyini vurğuladılar. Araz Xan, Vüsal Qarayev, Fuad Sadıqov, Talk TV.